Höləsindən kanal izleyicilərimiz, mən sizi Hölsanda mərkəzi yola yaxın daxil oluq evimizin həyətinə normal ölçülərdə həyəti var. Evimiz 2 mərtəbə, 2 iki otaq. 2-ci mərtəbədə 1 otaq, 1 bir mətbəx. 1-ci mərtəbədə də hörmətli izleyicilərimiz Normal ölçülərdə həyəti var. Piləkənləri ağlay daşlarla yığılıb, belə bir üç görünüşü var. Səliqəli bir evdir. Yuxarıda naveş kimi çıxarılıb ki, abşivka taxta ilə yığılıb. 1-ci mərtəbədə hündürdür, gördüyünüz kimi. 2 qapısı var. Burda manqalın üçün yer qoyulub. Manqal üçün təhaz holdsəm, digər saxlanılıb və evin yanına və arxasına keçmək olur. Bu da sol tərəfdən evin yan hissəsidir. İndi isə keçib sizi ikinci mərtəbə olan iki otaqla tanış edim və ən sonunda düşüb birinci mərtəbədə olan bir otaq, bir mətbəxlə sizi tanış edəcəm. Evimizin ümumi həyəti yanı sahəsini bir daha sizə təqdim edirəm. O evimizə gələn yoldur, həyət də öz həyətidir. Daxil olub evimizin içinə. Gördüyünüz kimi bu yer istipoldur və mətbəx, bir də hamam, tualet istipoldur. Burada bu yerləşir qonaq otağı. Həm arxaya Gördüyünüz kimi öz həyətinə pəncərəsi var. Cüt kubiklə inşa olunub və o biri tərəfdə skvoznoy pəncərəsi var. Kombisi qoşulub, hazır vəziyyətdədir. Şəliqəli bir evdir. Qapıları keyfiyyətli qapılardan qoyulub. Burda yerləşir, gördüyünüz kimi. 2-ci otaq, yəni yataq otağı. 2 otaq. Bu evin sanitar qovşağıdır. Aksessuarlar quraşdırılıb, tam təchizatdır. Keyfiyyətli, batıra, bahalı materiallardan istifadə olunub. İkinci zamanı burada yerləşir mətbəx. Mətbəx yetərincə genişdir. Oturma otağı da etməy var.